Salam. Tanıdınız məni? Anar Əliyev həyat yoldaşıyam. Siz gəlmişdiniz deyil mi Anar'ı pardon? Bu Anar'ı evden, hansı ki evden çıxardan polis işçisi değil mi? 3. polis bölməsindən hansı ki hal-hazırda istintaqdan yayınır və deyir ki mən evden aparmamışam Anar'ı və Anar'ı küçədən tutub aparmışıq və Arəşad heç orada adı da keçmir. Səbəb də tələb eləyir ki, icazə verin, mən notarial qaydada yoldaşıma etibarnamə verim və o zaman da mən acılığımı dayandıracağım. Artıq 3 gündür ki, onlar yəni heç vecilərinə də deyil, belə deyim. İstintaq şöbə mənə qeyri-qanuni şəkildə ölkədən çıxışıma məhdudiyyət qoyub. Halbuki mən istintaqda adım çəkilmir və şahid qismində də dindirilmirəm və başqa da bir cinayət işində də adım getmir. Bunu da vəkilim də özü Dəlicin Sadıqov da bildirdi ki, bu qeyri-qanuni şəkildə olub. Biz məhkəməyə də müraciət eləmişik bununla bağlı. Hal-hazırda işimiz yekunlaşıb və Avropa məhkəməsinə şikayətlər gedib. Mənim uşağımın 9 yaşı var və heç məktəbə getmir, təhsildən geri qalır. O birisi uşağım xəstədir, onu müalicə elətdirə bilmirəm. Uşaqlarımın sənədləri yoxdur. Uşağım Almaniyada doğulub və burada heç bir səbəb sənədləri yoxdur. Və bunu da mən tək başıma eləyə bilmirəm, çünki atanın icazəsi olmalıdır. Buna da icazə vermirlər. Tələb eləyirəm ki, yoldaşım mənə etibarnamə verməyin üçün tələb eləmək üçün müraciət edə bilərsiniz. Müraciət eləmişəm. Bu gün tələb eləyirəm, çünki mənim yoldaşım 3 gündür həm atsızdır, həm susuz. Onun başına burada sizin babanıza saxlanılır. Dəqiq buradadır. Bəli, dəqiq buradadır. Nə adı familiyası? Anar Əliyev. Onun başına bir hadisə gəlsə kim cavabdehlik daşıyacaq? O qanunsuz heç bir şey istəmir və tələbləri bundan ibarətdir ki, ailəmin ölkədən çıxış məhdudiyyətini götürür. Gördüm, mən sizi qəbul edeyim. Bugün bu şəhərdə yemək yoldaşı var. Gel.